Brüsseldə Azərbaycan Prezidenti İlham Əliyev, Ermənistanın Başnaziri Nikol Paşinyan və Avropa İttifaqı Şurasının Prezidenti Charles Michelin iştirakı ilə üçtərəfli görüş keçirilib. Avropanın siyasi paytaxtında 4 saata yaxın davam edən görüş haqqında təfərrüatlar Avropa İttifaqı Şurasının sədri Charles Michelin bəyanatında qeyd olunub. 101 gün sonra yenidən Brüsseldə Prezident İlham Əliyevin Ermənistanın Başnaziri Nikol Paşinyanla sadəcə 4-cü görüşü. Rəsmi İrəvana konstruktivliyi nümayiş etdirmək üçün daha bir fürsət verilir. Azərbaycan diplomatiyasının qarşısında hazırda duran prioritetlər çərçivəsində bugünkü görüşün xüsusi əhəmiyyəti var. Qeyd olunmalıdır ki, görüşdə ilk növbədə Azərbaycanla Ermənistan arasında ümumi olaraq münasibətlərin normallaşdırılması müzakirə olunacaq. Eyni zamanda qeyd etməliyik ki, dünən Moskva şəhərində hər iki tərəf arasında fəaliyyət göstərən və baş nazirlərin müavinləri səviyyəsində təmsil olunan işçi qrupunun da görüşü keçirilmişdir. Görüşdən sonra qayğılı görünən Nikol Paşinyan məkanı birinci tərk edir. Qalib dövlətin başçısı isə inamlı addımlar və əminlik dolu görüşü ilə media nümayəndələrini bir daha salamlayır. Görüşün ardından Avropa İttifaqı Şurasının rəsmi səhifəsində Charles Michelin danışıqlarla bağlı bəyanatının mətni yerləşdirilib. Orada tərəflərin 4 məsələ üzrə müzakirə aparması qeyd olunub. Mətndə deyilir: Bugün biz Ermənistan və Azərbaycan arasında dövlətlər arası münasibətləri tənzimləyən sülh müqaviləsi üzrə irəliləyiş yolunda əsaslı işi gücləndirməyə razılaşdıq və Xarici İşlər Nazirlərinə bir ay müddətində ilkin mətn layihələri üzərində işləmək üçün görüşməyi tapşırdıq. Biz həmçinin humanitar məsələlər, o cümlədən minaların təmizlənməsi, saxlanılan şəxslər və itkin düşənlərin taleyi ilə bağlı ətraflı müzakirələr apardıq. Biz sərhədlərin delimitasiyası və sabit vəziyyətin ən yaxşı şəkildə necə təmin edilməsi ilə bağlı bütün məsələlər üzrə irəliləyişi nəzərdən keçirdik. Biz razılaşdıq ki, sərhəd komissiyalarının növbəti iclası noyabrda Brüsseldə keçirilsin. Biz nəqliyyat əlaqələrinin blokdan çıxarılması üsulları ilə bağlı müzakirələrin gedişatını nəzərdən keçirdik. Qeyd edək ki, 4 saata yaxın davam edən görüşdə konkret nəticələr əldə edildi. Yeni sənəddə nə Qarabağ mövzusu var, nə də ATƏT-in Minsk qrupu qeyd olunur. Ən əsası sülh müqaviləsi rəsmi Bakının irəli sürdüyü və İrəvanın qəbul etdiyi məlum 5 prinsip əsasında qurulacaq.